Ne kadar güzel paltar olur olsun, paltar gerek adamın üzerinde duruşu çok önemlidir ki, geyim üzerinizde necə durur. Baxın, belə bir ikili dəstimizi təqdim edək sizə. Bu da kokteylli modeldir. Bəli, bugün paylaşmışdıq modelin əynində. Çok güzel bir modeldir. Qolu şifon pürsürovkadır. Çok ideal bir modeldir və bunun içinə belə bir ağ marka topikdən də kombin edə bilərsiniz. Çok güzel bir marka. Ümumiyyətlə, markalarımız rəngarəng çeşid və çeşiddir. Və bu marka da onun üzərində çok güzel pencəklərin altında çok güzel görkəmləri var. Markalarımızın hər birinin. Hətta bir qara rəngi də mənim kostyumumun altındadır. Hal-hazırda kostyum mövsümü olduğu üçün kostyumların altından çok güzel rəngarəng markalarımız var. Günel xanım yazır ki, salam Nüşabə xanım, siz onlardan da gözəlsiniz. Çok sağ olun, teşekkür edirik. O sizin gözəl görən gözlərinizdir. Minnətdaram hər birinizə. Belə bir sadə qara geyim istəyən xanımlarımız üçün belə bir paltarımızı təqdim edək. Və bu ilin deyim ki, trendidir çiqrovu. Bax, bu da çox gözəl bir çiqrovu paltardır. 36-42 kiçik bədəndir. Çox mükəmməl bir əyində duruşu var. Bunu da sevə-sevə tövsiyə edirəm. Sevən kim ki çiqrovu geyim sevirsə, xanımlarımız sevə-sevə əldə edə bilərlər. Və keçək belə bir ikili atlasdan olan bej ikili dəstimizi. Bu da kokteylli modeldir. Xanımlar hərdən gəlir, toy üçün paltar istəyirlər. Bax, bunu da kokteylli xına, nişan, toy istifadə edə bilərsiniz. Günlükdə geyinə bilərsiniz. Və bir də belə bir jileti təqdim edeyim. İlara xanım yazır ki, maşallah sizə. Sağ olun, minnətdaram. Bax, belə bir jileti təqdim edeyim, xanımlar. Bunun həm böyük ölçüsü var, həm kiçik ölçüsü var, həm də rəngləri var. Qarası var, beji var, qırmızısı var, tüt qırmızısı var. Adətən xanımlar bu jileti bu il bizdən çox istəyiblər. Bu sezon gəlib belə bir jilet. Ona uyğun şalvarlarımız da var. Şalvar eyni parçadan, var, eyni firmadan. Var. Çox gözəl. Məsələn, yubqaydan da kombin edə bilərlər, şalvardan da kombin edə bilərlər. Və belə bir koftamızı da təqdim edək. Bu da çox gözəl bir koftadır. Adətən sezona görə ağ kofta çox axtarır xanımlar. Ağ kofta axtaran xanımlarımız üçün təqdim edək. Bax, bu da tünd bardovlu, gözəl bir yubqaydan kostyumdur. Əgər xanımlarımız istəsə bu rəngi, çox gözəl yubqa pencək dəstdir. Elinə xanım, istəyirəm biraz pencəklərdən, köynəklərdən təqdim edək xanımlarımıza. Çünki kiçik bədənlərimizin hal-hazırda ehtiyacı olan, ən çox deyim ki, yəni ehtiyacı olaraq soruşulan bir şeylərdir köynəklərimiz. Böyük bədənlərinizi də göstərin, zəhmət olmasa. Tamam. Baxın, salam, hansı filialdır? Əhmədli filialıdır. Sarayevi küçəsi 33A ünvanında yerləşir. Belə bir köynəklərimizi təqdim edək. Bu da çox gözəl rəng tonunda, pambıq parçadandır. Çox gözəl, fərqli bir dizaynda, qısa bir model. Siz şalvarınız adının üstündən də kombin edə bilərsiniz. 46 ölçü geyimlərdə göstərərdiniz. Aha, tamam. İndi keçəcək böyük ölçüyə. Hal-hazırda kiçik bədənləri təqdim edirik. Salam, zəhmət olmasa böyük bədən donları göstərin. Tamam. Tamam. Bax, belə bir bu köynəyin ağ rəngi böyük bədən var. Və belə bir ağ, deməli pambıq parçadır. Xanımlar adətən pambıq parça köynəklər istəyirlər. Baxın, pambıq parça koftadır. Çox gözəl bir saruçkadır. Əhmədli filialındayıq. Salam, köynəklər neçiyədir? Qiymətləri fərqlidir. Köynəklər, deməli, 99-89 arasıdır qiymətlər. Hərəsinin bir qiyməti var. Məsələn, 125-ə olan pambıq materialda olan koftalar var. Bəli, firmasına görə qiymətlər dəyişilir. Bəli, hal-hazırda da hər birində 10% endirim var və yaxud 10% endirim qani etmirsə xanımlarımızı. Gözəl təklifimiz var, kredit şərtlərimiz var. Tək şəxsiyyət vəsiqəsi ilə bir daha nəzərinizə çatdıraq. Tək şəxsiyyət vəsiqəsi ilə ilkin ödəniş 50% ödəməklə ürəyiniz istəyən bütün məhsulları əldə edə bilərsiniz. Rozovi köynəyi neçə ölçüdür soruşurlar? Məli, 42 ilə 38 ölçüsü qalıb. İki ədəd qalıb, Əhmədli filialında bence. Mən pencək modelləri istəyirəm, Elinə xanım. Görsədim bunlar ki, bax, kiçik bədəndilər. Kiçik bədəndilər, xanımlar, məhdud saydadılar, ölçülər tək-tək qalıb. Bax, bu rəngdən 40 ölçü qalıb, harca 42-44-ə gedər, biraz başı mirkədə. Yəni, bu pencək bu rəngdən 2 ölçü qalıb, 42 və 38 ölçü. Məsələn, bu 36 ölçü. Yəni, xanımların nəzərinizə çatdıraq ki, sezonu yeni açmağımıza baxmayaraq, ölçülər məhdud saydadır. Məsələn, pencək hələ istidir, geyinilməsə də,
İndidən pencək istəyən xanımlar, buyurun, gəlin pencək alın. Çünki sezon olanda bunun heç birinin ölçüsünü tapa bilməyəsiniz. 42 ölçü qalıb son ölçü. Son ölçü. Qara pencək istəyən xanımlar 38 və 36 ölçü qara kiçik bədəndə qalıb. Bir böyük bədəndə də indi baxacaq. Və bir daha nəzərinizə çatdırım ki, bu göstərdiyimiz geyimlərin başqa rəng çeşidi olaraq, başqa model olaraq hər üç filialımızdan əldə edə bilərsiniz. Bəli. Və belə bir sport stildə bir kostyumumuzu təqdim edir. Bu kostyumu mən çox bəyənirəm. Nəyi də bəyənirəmsə, onu adətən təqdim etməyi müştəriyə sevirəm. Daha öyrəşdir. Bunu canlıda da təqdim edək ki, çox gözəl. Pəncəyə kutqa modelidir, əziz xanımlar. Çox gözəl bir yumuşaq. Kurtka modelidir pəncəyi. Bax, gözəl cibi də var. Cibin ağzında knopqaydan. Bəli. Aşağısı rezinli, sport stil. Çox gözəl, mükəmməl, yumuşaq bir materialda, rahat bir ikili dəsti tələbələr üçün, günlük geyim istəyən xanımlar üçün ideal bir modeldir. Bu kostyumumuz səhifədə paylaşıldı, əziz xanımlar. Elə paylaşılan kimi bir gündə 300 atılıb. Bir ədəd, tək bir ədəd qalıb 36 ölçü. İstəsəz səhifədə xanımın modeli nəyində baxın və 36 ölçü kimə uyğundursa tələsin. Və belə bir paltarımızı təqdim edək. Çox gözəl bir modeldir. 99 mana deyindir, mən 89 mana. Bəli, qiymət də super. Mən uca deməyə Elina xanım gözləmədi. Çox gözəl bir qiymətədir. 89 manata tələsin. Çox gözəl. İki ölçüsü qalıb. 36 və 38 ölçü. Və bundan səhv eləmirəmsə, gənclik filialımızda bəli, olmalıdır. Bəli, orada da var. Keçək böyük bədənlər. Böyük Bunlar buradakı geyimlər 42-dən 48-ə gedərdi çoxusu, amma 50-52-yə gedən geyimlərimiz də var. Bax, belə bir geyimi təqdim edeyim. Yeni gəlib, dünən açmışıq bu malı, əziz izləyicilər. Gəlin, bunun pencəyini açıq. Canlı səhifədə paylaşacaq, sonra keçid eləyib, baxa bilərsiniz. Baxın, təzədən. Əziz analarımız, əziz xanımlarımız, böyük ölçü geyinən xanımlarımız, əsasən iş xanımları, müəllimələr. Baxın, çox gözəl. Həm köynəyin paltarının bunu qolu gözəldir. Adətən bunlar kimono qoludan gəlir. Bu hal-hazırda qolu tək paltarını da geyinə bilərsiniz. Qolu ideal bir kəsimdədir. Və üzərində çox gözəl bir pencəkdən kombin olunub. 42 və 48 ölçü. Çox gözəl ikili dəsti. 42-dən 48-ə qədər. Bəli, bəli. 42-dən 48-ə qədər ölçüləri mövcud. Baxın, belə bir paltarımızı təqdim edək. Səhv etmirəmsə, bunun da qara rəngi olmalıdır. Bəli, çünki göyü də var. Əhmətli filialında 5 rəngi var. Əziz xanımlar, əziz məni izləyənlər, məni sevənlər, Əhmətliyə sizin hər birinizi gözləyirik. Və belə çox gözəl bir paltardır. O qədər rahat materialı var, əziz xanımlarımız. Bu ipək işləmədir, tam ipək deyil. İpək işləmədir, ipək iplikdən bunun parçası işlənilir. Çox rahat, çox yüngül. Bunu geyinən xanım, hansı xanıma təklif eləyiriksə geyinir və deyir ki, elə bil əynimdə heç nə yoxdur. Bunu elə kassaya aparır, mükür götürür. Çox gözəl bir modeldir. Son iki, dünən açmışıq, son iki ədəd qalıb. Bax, 46 və 48 ölçü. Kimə uyğun ölçüdürsə xanımlar tələsin. Və baxın, əziz xanımlar, o qədər gözəl takımdır bu, ikili takımdır. Sırf atlasdan, sarışqası da, o qədər belə gözəl materialı var, ətli, yəni qalın ətli atlas. Atlaslarda müxtəlif olur, müxtəlif ipliklərlə toxunma olur. Bu atlas da çox mükəmməl, gözəl bir atlasdan, ikili dəstdir, çox qəşək əyində də duruşu var. Şalvar köynək sevən xanımlar üçün, buyurun, əldə etməyə tələsin. Baxın, bu da son 2 ölçü qalıb, 46 və 48 ölçüləri. Bu da çox gözəl bir modeldir. Bu modeli həm kofta kimi, həm pencə kimi rahatçılıqla geyinə bilərlər. Xanımlar altından marka geyinib və önünə açıq da qoyub istifadə edə bilərlər. Bu da çox gözəl ikilidir. Canlı səhifədə paylaşacaq, sonra keçid eləyib baxarsınız. Hansı modeli bəyənmişsinizsə, mesaj bölməmizə göndərin, qiymətlərini, ölçülərini sizə deyək. Çox gözəl bir paltardır. Həqiqətən bu çox gözəl paltardır. Həm parçası, həm modeli. Sadə və şıq bir modeldir. Belində də gözəl bir kəmərdən kombinlənib. Hər iki tərəfində belə bir razrezi var. Örtmacı. Sadə və şıq bir modeldir. 42-dən 48-ə kimi ölçüləri var. Bu takımı da
bu əlimizdə, bu və əynimizdə. Belə bir sadə, gözəl bir takımdır, ikili iş xanımlarımız üçün, klasikanı sevən xanımlar üçün ideal bir seçimdir. Doğrudan da, mən bugün canlı üçün bunu geyindim və çox bəyəndim.